bu ilin nöqtəsini Putin İlham Əliyevin əlinə, barmağına üzük keçirdiyi hadisə yadda qalacaq. Mənim nöqtəyi nəzərimdən bilirsiniz, mentalitet var da, Azərbaycanda da kim kimin barmağına üzük keçirdə bilər? Ancaq yəqin ki, bəy gəlinin barmağına üzük keçirdə bilər. Bunu da Putin nümayiş etdirdi. Doğrudur, İlham Əliyevdən başqa bir Ondan başka bir 7-8 de gelini var. Ama onların arasında bığlı yerin bir de bir tane ile İlham oldu.